Yazdım o qədərname, ürək niskilə gəldi. Yazdıqca qələm ağladı, dəftər dilə gəldi. Bir baxmaqla din ilə dünyanı utuzdum, mən bir beylə xam olmazdım, iş belə gəldi. Sayaram günləri sənsiz, başa çatmaz gözəlim. Ağlaram sübhə kimin, qüssə qutarmaz gözəlim. Sənlə bir mən fəqət aləmdə xoşam, sənsiz aləm mənə bir ləhzə xoş olmaz gözəlim. Köşkəliydim, köşkəliydin, mən qadanı alaydım. Qucaqlayıb qol boynuva salaydım. Köşkəliydin, bir tutaydım əlindən. Sevirəm sözün, yenə eşidəydim dilindən. Köşkəliydin, bir gedəydi səhralara, dağlara. Göz dikəydi çeşmələrə, bağlara. Köşkəliydin, köşkəliydin, dirildəydik keçən günlər yadını. Yenidən dadaydıq məhəbbətin dadını. Köşkəliydin, bir də səni görəydim. Saçlarını darıyaydım, hörəydim. Ağuşumu alıb gül ləbini öpəydim. Bəlkə o an rahatçasına öləydim.